Bir Allah var, yaxşılıqdır gözündə. O var olub hər bir kəsin özündə. Gəz Allahı sən yaxşılıq sözündə. Kasıbların pənahıdır yaxşılıq. Allahların Allahıdır yaxşılıq. Yaxşı olma yaxşılıqdan ötəri. Yaxşılıq et, qoy olmasın xəbəri. Ək dünyada birə mindir səməri. Qızıl toxum dənəsidir yaxşılıq. Kimə versən dönəsidir yaxşılıq. Ay acı dil, şirin söz qoy dilinə. Əl uzatdım, əlini ver əlimə. Sən də əl tut öz xalqına, elinə. Əl atmaq yox, əl tutmaqdır yaxşılıq. Öz-özünü unutmaqdır yaxşılıq. Yaxşılıqla yola gətir hər pisi. Qızıl elə qara daşı, göy misi. Al təmbəli, ev yıxanı, hərisi. Bu dünyaya layiq elə yaxşılıq. Layiqləri ayıq elə yaxşılıq. Yaxşılığa qoyulmayıb tərəzi. Yaxşılığın yox dünyada əvəzi. Yaxşılıq et, sil qəlbindən qərəzi. Misqal ilə ölçülməyib yaxşılıq. Pisli ilə bitilməyib yaxşılıq. Yaxşılıq neçə min ilməli xana. Nəsildən nəsilə qalan varımız. Fəqət yaxşılığı başa qaxana kişi deməyibdi babalarımız. Bəzən baş-başa gəl qarla, yağışla, birinə səadət həvəsində sən. Əsl insanlara dünya bağışda, bir çürük qoz umma əvəzində sən. Olma təmənnalı yaxşılıq acı. O zəhər qatılmış çörək kimidir. Ya da bir kasıbın, bir naəlacın könülsüz satdığı inək kimidir. Ya gürşad aparar, ya həlləmc vurar, ya da döşü yanar, südü quruyar. Yaxşılıq etdinsə heç zaman demə, etdim filan kəsə kömək kəlməsin. Heç vaxt qürrələnmə, özünü öymə. Qoy səni el sevsin, el tərifləsin. Yardım et hər zaman dara düşənə. Çevrilsin bu adət sənin peşənə. Yaxşı əməlini görənlər sənə. Bərəkəllah, əhsən, afərin desin. Bilmək olmaz bu dünyanın gedişin. Taxta qapıya da düşəcək işin. Bir sözü demədən yüz dəfə düşün, nə könül qırılsın, nə qəlb incəsin. Müftəx oradan uzaq dolan, gen qaçı. Zəhmətdir hər kəsin başının tacı. Furqani, haram mal zəhərdən acı. Adam gərək halal qazansın, yesin.